meşru hala deyim ben. Sonra da deyirler ki, yaza bilmirəm, koza bilmirəm. Ben Azərbaycanda o yer kalmayıp ki yazan pozam. Müşkül Cəfərov görmək nə hala salıb? Bax! Kəməxuriyyəm, prokurorum! Bax! Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən Heybətov Gündüz İslamoğlu, Şamaxırın Qutsu kənd sakini. Mənim qardaşım Heybətov Surət İslamoğlu, Şamaxırın Şarlı Avtovazqanda otel işində işləyirdi. Resepsiyon vəzifəsində çalışırdı. Və mənim qardaşım Heybətov Surəti Şamaxı Şəhərlik Sarayı sözlərinin sökülməsinə çıxardıblar, may ayının 25-i. Çünki niyə görə çıxardıblar? Prezident İlham Əliyevin Şamaxıya rəsmi səfəri olacaq, güya cənab prezidentin əmri olub ki, Şamaxı Şəhərlik Sarayı sözü sökülsün. Belə bir qərar. Və bununla bağlı mənim qardaşım və yanında Zavur İskəndərov, Zavur Qudrətoğlu da çıxardıblar. Və hər kranlaşması nəticəsində hər iki şəxs hadisi bədən xəsarətləri və dünyalarını dəyişiblər. Şamaxı rayonu da avtovazqanda otel işində işləyirdi, resepsiyon vəzifəsində çalışırdı. O, onun özünə aid olmayan bir şəxs səhər 8 iradələr, 7 iradələrində Rasim Cəbrailov tərəfindən çıxardılıb, saat 7:45-də kran aşıb və bədən xəsarətləri alıb. Sadəcə qısa sınığından, qısası sınıq və heç bir ilkin ekspertizalarında rəyi var ki, heç bir ilkin tibbi yardım göstərilməyib və sınıq diaqnozu ilə travmatologiya gətirilib və orada daxili qanaxma olub, Səməskəyə yollayıblar. Səməskəyə xəstəxanasında bildiriblər ki, siz bunu müayinə etməlisiniz. Daxili qanaxması var bu uşaq və liftə qaldırılanda əməliyyat olunmağa, liftə qaldırılanda elə o hadisə yerindəcə həyatını itirib. Həmin Şadlıq Sarayında buxaltır vəzifəsində işləyən Rasim Cəbrailov çıxardı mənim qardaşımı və bundan 7 ay keçməsinə baxmayaraq, mənim qardaşımın Şamaxı rayonunda açılan prokurorluqda açılan cinayət işinə Şamaxı rayon prokurorluğu ikili standartlarla yanaşır. Heç bir şəxs həbs olunmayıb, heç kəs məsuliyyətə cəlb olunmayıb. Baxmayaraq ki, özləri də deyirdi ki, ölkə prezidentinin tədbirüdür, burada daha məsuliyyətli olacaq və daha ciddi olacaq. Və lakin onlar ikili standartlarla yanaşırlar, bir-bir günahkarları məsuliyyətdən azad edirlər və heç kəs məsuliyyətə cəlb olunmur. Niyə görə mən bilmirəm onun niyə görə olduğunu, amma bu, hal-hazırda görünən budur ki, heç kəs məsuliyyətə cəlb olunmur. Günahkarlar ekspertin verdiyi rəylərlə, günahkarlar da ifadələrini dəyişirlər Şamaxı rayon prokurorluğu və onlar da azad edirlər və 7 aydır bunlar istintaq aparılıb, indi isə polis şöbəsinə verirlər. Əgər burada kronoşik məsuliyyət daşıyacaqdırsa tək, 7 aylıq istintaq niyə lazım idi? Niyə lazım idi? Sual verirəm mən prokurorluğa ki, mən niyə lazım edirəm? O cümlədə Şamaxı rayon prokurorluğu Müslü Cəbərova. Bildirir ki, 7 aydır istintaq aparılırdı, günahkar kronoşik məyinun olur. Bu insanı kim çıxardı? Bu insanı özünə məxsus olmayan işə, buna aidiyyəti olmayan işə, otel işi nə ola-ola, bu insanı özünə aid olmayan işə niyə çıxardıblar? Bu insan fəhli idisə, bəli, deyək fəhli idi. Bu insanın özünə aid olmayan işə çıxardıblar. Saat 7-də nə var, Azərbaycan Respublikasının prezidenti gələcək, orada ictimai nəqliyyatın açılışını keçirəcəkdi və keçirtdi də. Orada görəcək ki, Şamaxı Şarlıq Sarayı sözü var. Bəyəm, bu gündə Azərbaycan Prezidenti İlham Əliyev gəlib görsək ki, Şamaxı Şarlıq Sarayı sözü var, həmin sözlə yerindədir, nə olacaq? Suval verirəm də, yəni iki nəfər şəxs günahsız yerini ölməlidir. Və bu da, indi isə cinayət işi aparılır Şamaxı rayon prokurorluğunda heç bir mənası yox. Cinayət işi və cinayət işinə də xitam verdi Şamaxı rayon prokurorluğu Müşkül Cəfərov. O yolladı polis şöbəsinə. Kimi ittiham eləyib? Bir dənə Kranoşki. Hamı bilir ki, Kranoşkinin də məsuliyyəti var. Bəs burada digər şəxslər niyə məsuliyyətdən azad olunub? Həmin gün orada neçə nəfər həyatını itirir? Həmin gün orada iki nəfər həyatını itirir. Şamaxı rayon prokurorluğu bununla bağlı apardığı istintaq, yəni ki, günahkarların, sadəcə bunların apardığı istintaq, günahkarların bir-bir məsuliyyətdən azad olunmasıdır. Heç bir ədalətdən söhbət gedə bilməz. O cümlədə Şamaxı rayon prokuroru Müşkül Səfərov
Mənə özü bildirmişdi ki, günahkarlar məsuliyyətə cəlb olunacaq. O cümlədən həkimlə bağlı, hətta həkimin rəyi də var idi və rəyində mən özü ilə görüşdüm rəyim nəticəsində. Bildirdim ki, Müşküb müəllim, bu cinayət işi açmalısınız. Dedi ki, özü şəxsən mənə Şamaxıron prokuror Müşküb Səfərov bildirdi ki, mən onunla məşğul olacağam, mən onu mələdəcəm. Bəli, hər iki şəxs və digər, yəni o Zavur İskəndərov, Zavur Qudratov Azərbaycan Respublikasının prezidentinin həkimi baxıb və ona aldığı bədən xəsarətlərindən, yəni ona xeyri olmayıb, çünki bədən xəsarətləri dərəcəsi çox ağır olub. Ona görə də yəni ölüb. Zana prezident həkimi də vurğulayıb ki, buna artıq heç bir çarə yoxdur və bu öləcək, yəni bu insan. Bəli, prezident Zana prezidentin həkimi. Çanaqda yaralanıb, xəstəxanaya. Bəli. Sonra gətirilib Şamaxı xəstəxanasına. Orada da yəni Şamaxı rayonunda qoyulan, yəni daxili heç bir müayinə olmadığına görə heç adi bir rənginlən də keçirilməyib. Yəni ekspertin rəyləri də bunu təsdiq edir. Sadəcə gətiriblər. Əgər sınıq diagnozu, travmatologiya, oradan da gətiriblərsə, maskada liftə qaldırılanda bu insan ölüb. Heç bir, yəni 5 saatdan sonra bu insan ölüb. Yəni heç bir, Şamaxıronda 3 saat həkim Şöhrət Abdullayev, baş həkim buna baxmayıb. Yəni tədbir günü olduğuna görə deyib ki, heç kəs yoxdur, yollayıb, səhv diagnoz qoyub yollayıb. İndi istəyimiz günahkarların məsuliyyətə cəlb olunması və bütün bunu kim qaldırıb yuxarı yüksəkliyə, onların məsuliyyətə cəlb olunması. Kənan Nəzərov müstəntiq, Müşküb Səfərov prokuror.